Salam, kanalıma xoş gəldiniz. Bugün mən sizə çox dadlı şirniyyat hazırlayacağım. Bunun üçün bizə lazım olacaq ilk növbədə 2 xörək qaşığı qənd tozu, yəni şəkər pudrası, 1 yumurta. Bunları biraz belə qarışdırıram. Sonra isə üzərinə 100 qram xamir və yaxud da smetan əlavə edirəm. Və 200 qram yumuşaq kərə yağı, mən biraz əritmişəm, amma ev temperaturunda yumuşalmış kərə yağı da olsa olar. 1 paçka qabartma tozu və 1 paçka vanil. Bunları da əlavə edib qarışdırıram. Sonra isə üzərinə un əlavə edirəm. Un elə bil ki 420 qram, 450 qram arası olur. Siz bir deyib əlavə etməyin. Az-az əlavə edib xəmiri yoğurun. Yumuşaq, ələ yapışmayan yağlı xəmir alınmalıdır. Mən axırda sizə göstərəcəm necə xəmir alınırsa. Belə əllə yoğururam. Baxın, belə bir yağlı, yumuşaq xəmir alınır. İndi isə bu xəmiri bölürəm 30-32 belə hissəyə. Bölürəm və kündələr eləyirəm. Və bir kündəni götürüb yayıram. Biraz uzun sov formada yayırsınız. İçərisinə iriska qoyuram. Yəni qaynadılmış, qatlaşdırılmış süd. Hardasa 1 banka qədər gedəcək bizə bu peçenyalara. Və bunu belə də saxlaya bilərsiniz. Üzərinə qoz da qoya bilərsiniz. Qoz qoyanda daha dadlı alınır. Və belə videoda gördüyünüz kimi bükürəm. %180 dərəcədə qızdırılmış sobada üzəri az, altı isə qızarana kimi bişirirəm. Mən kağız sərməmişəm, amma siz yağlı kağız sərsəz daha yaxşı olar. Çünki bişəndə biraz içərisindən axır iriska. Üzərinə mən şəkər pudrası səpdim. Çox dadlı, çox asan bir reseptdir. Siz də hazırlayın. Nuş olsun sizə də. Kanalıma abunə olmağı, like qoymağı və şərh yazmağı unutmayın. Çox sağ olun.